Salam kanal izleyicilerim. Bugün sizlerle gördüğünüz bu yumurta papağından toxuyacağız. Bunun için bize lazımdır bir nömrəli kırçok, 2 adet yaşıl ve kırmızı sap. Benim saplarım, qeyd edim ki, nazik saplardı. İndi isə toxumağa başlayabiliriz. Papağı toxumağa ilk öncə sihirli halka götürerek başlayıram. Sapı barmağıma dolayıram bir dəfə. Daha sonra ipi içerisinden keçirdirəm. Sonra 3 zincir alırım. 1, 2 və 3. Daha sonra barmağımı çıxardıram və bu dairənin içərisinə 12 trabzan toxuyuram. Sapı dolayıram kurçukun başına və aşağıdan salaraq başlayıram. Yeni götürürəm. Birinci trabzanı toxudum. Sonra yenə kurçukun başına dolayıram sapı. İçəridən salıb yenə sapı götürürəm. Dolayaraq bu iki sapı çıxardıram. Və beləcə ikinci trabzanı da toxumuş oluram. Bu qayda ilə 12 trabzanı toxuyuram. Bir daha göstereyim, dolayıram. Buradan kırçoku salıb sapı alıram. Artık bu qaydayla 12 trabzan toxuyub gəlirəm. 12 trabzanı toxudum. Daha sonra bu halqanın başındakı sapı dartıram və halqanı sıxıram. İndi isə birinci dəfə aldığım 3 ilmənin 3 zincirin başına buraya bu 3 zincirin başına sıx toxumu edirəm. Bir, iki zincir alıram. Bu iki zinciri aldığım yerin dibine, buraya. Yaxından göstereyim, bura. Bir trabzan toxuyuram. Sap dolayıram kırçokun başına. Ve həmin yerə bir trabzan toxuyuram. Daha sonra yenə həmin yerə bir trabzan daha toxuyuram. Beləliklə hər zincirə 2 dəfə trabzan toxuyaraq davam edirəm. Hər zincirin içərisinə 2 trabzan toxuyuram. Bu qaydayla artırma etmiş oluram. Beləliklə bu sıranı da tamamlayıb gəlirəm. Sonuncu artırmanı da etdim. İndi isə birinci dəfə götürdüyüm buradakı iki zincirin başına buraya sıx toxuma edərək bu sıranı da bağlayıram. Daha sonra yenə iki zincir alıram. Bu iki zincir aldığım yerin dibine iki trabzan toxuyuram. Onun yanındaki zincire bir trabzan toxuyuram. Onun yanındaki zincire ise iki trabzan toxuyuram.
bu qaydayla artırmaları devam etdirirəm. Bura 2 trabzan toxudum, daha sonra yanındakı zincirə 1 trabzan, onun yanındakinə 2 trabzan. Bir zincirdən 1, 2 trabzan edərək artırmaları edirəm. Bu qaydayla bu sıranı da tamamlayıb gəlirəm. Bu sıranı da tamamladım, sonuncu trabzanı da toxuyuram. Yenə bu 2 ilmənin 2 zincirin başına sıx toxuma edərək bu sıranı da bağlayıram. 1, 2 zincir çəkirəm. Daha sonra çəkdiyim zincirin dibinə bir trabzan toxuyuram. Bundan sonraki hər zincirə bir trabzan toxuyaraq bu sıranı da tamamlayıram. Artıq bu sırada heç bir artırılma edilmir. Bu qaydayla bu sıranı da tamamlayıb gəlirəm. Bu sıranı da tamamladım. Sonuncu trabzanı da toxuyuram. İki zincirin başından keçirdirəm və sıx toxuma edirəm. Artıq buradan sonra bir sıra qırmızı sapla toxuyacağım. Bunun üçün qırmızı sapın başına düyüm atıram. Bu yaşıl ilmənin içərisindən qırmızı sapı keçirdirəm. Bir zincir də çəkirəm. Bu sırada yalançı trabzan toxuyacağım. Sapı dolayıram qırçokun başına. Buradakı ilk zincirə batıram və sapı alıram. Bir dəfəyə sapları qırçokumdan keçirdirəm. Onun yanındakı zincirə də qırçoku sapı dolayıram. Zincirə batıram və sapı çıxardıram. Bir dəfəyə keçirirəm. Bu qaydayla da bu sıranı tamamlayıram. Sonuncu yalançı trabzanı da toxudum və ilk dəfə aldığım 2 zincirin başından qırçoku keçirdərək burada sıx toxuma edirəm. Daha sonra bu qırmızı sapı kəsirəm. Yenə yaşıl sapla toxumağa davam edirəm. Bir zincir çəkirəm. Daha sonra yenə ilk zincirə trabzan toxuyaraq başlayıram. Daha sonraki hər zincirə artırma etmədən bir trabzan toxuyaraq. Bu qaydayla bu sıranı da tamamlayıb gəlirəm. Sonuncu trabzanı da toxudum və zincirin başına sıx toxuma edərək bu sıranı da tamamlayıram. Beləcə yumurta papağımız hazırdır demək olar ki. İndi isə bu üzərindəki bandikəyə toxuyacağıq. Bunun üçün qırmızı sapdan istifadə edəcəm. Sapa düyüm atıram. 3 zincir çəkirəm. 1, 2 və 3. Daha sonra birinci zincirə 3 trabzan toxuyuram. Birinci zincirin içərisinə 3 trabzan toxuyuram. 1, 2 və 3.
2 zincir çekirəm. 1, 2 zincir. Daha sonra bu batdığım yerə, həmən yerə sıx toxuma edirəm. İki zincir çəkirəm, 1, 2 zincir. Bu həmən zincir çəkdiyim yerdən dibinə, bura 3 trabzan toxuyuram. 1, 2, 3. 1, 2 zincir də çəkirəm. Yenə həmən yerin İçərisinə sıx toxuma edirəm. Sapımı kəsirəm. Qoçaq vasitəsilə içəri salıram. Sapı bantikin üzərinə 2-3 dəfə fırlayıram. Arxasındakı digər sapla ora düyüm atıram. Bəlkə bantik artıq hazırdır. Bunu beləcə bu birinci sırada qırmızı toxuduğumuz yerə qoçaq vasitəsilə bağlayıram. Bağladım və içəridə sapları gizlətdim. İndi isə sadəcə üst hissəsində pompon hazırlamaq qaldı. Pomponu hazırlamaq üçün yaşıl sapı 2 barmağıma 70 dəfə dolayıram. Doladım. Sapı kəsirəm. Biraz uzun götürüb yenə kəsirəm. Bu qədər bəsdir. Sapı burada saxlayıb bir ucunu, digər ucunu isə çevirirəm. Qoçaq vasitəsilə yenə buradan keçirdirəm. Necə qaldı? Keçirdirəm və bura bir düyüm atıram. Sapı çıxardıram əlimlə yavaşca. Dağılmasın saplar. Aha. Bura sıxıram və 2 düyüm atıram. Bu sapın kənarlarını kəsirəm. Kəsdim və artıq qalan hissələrini də kəsirəm. Kənarlarını və üzərində qalan artıq sapları kəsdim və bunu, pomponu yumurta papağının üzərinə tikirəm. Pomponun altında qalan saplarla pomponu da papağa tikdim və beləcə yumurta papağı artıq hazırdır. Kanalımı izlədiyiniz üçün təşəkkür edirəm. Abunə olsanız çox sevinərəm. Təşəkkürlər.